Yeni mövsüm üçün transfer hazırlıqlarını davam etdirən Beşiktaş klubu heyətini məşhur futbolçu ilə gücləndirib. Qaraqartallar İtalyalı forvard Ciro Immobile'ni heyətinə qatıb. 34 yaşlı təcrübəli oyunçu ilə 2 illik müqavilə imzalanıb. Ciro İstanbul təmsilçisində 17 nömrəli formada çıxış edəcək. O, yeni klubunda ilə 6 milyon avro qazanacaq. Qeyd edək ki, kariyerası ərzində Juventus, Torino, Borussia Dortmund və Sevilla klublarının formasını giyinən Immobile 2016-cı ildən Lazio klubunda top qovurdu. Bu müddət ərzində 340 maça çıxan forward 207 qolun müəllifi olub. Eyni zamanda o, kollektivlə İtaliya Kuboku və Super Kubokunda qələbə qazanıb. Əlavə edək ki, 2017-ci ildən İtaliya millisinə dəvət olunan və 57 oyunda 17 dəfə fərqlənən Immobile yığma ilə Avro 2020-nin də qalibi olub.